Günde gelir zehle tökürü kaynanam. Abi Tancım hara geçsin? El abi lan. Ay ne olup ne alıyorsan? İşte başım eş geldim. Ha bir de görüm ne olubdu? Ha işte kaynanam için düşüyor. Evden çıkıp da geri kayıtmıyordu. Ha Qali çok güzel. Ha bundan tersi sevinmezsen. Niye ağlıyorsan ki? Ha yaxşı ha qadan alım. Zarafat elədim ağlama. Polisi zara haber elədiniz? Ha ey arvat sen gelmişti polisi. Ha sen kaynananı bu kadar çok istiyorsan ki ağlıyorsan. Ha elə istemeyin. Zəhləm gedir ondan. Görmeye gözüm yoxdur. Başa düşmədim. Zəhlən gedirsə ben niye ağlıyorsan? Ha deyirəm birden polisler arvatı kapıya eve getirir. Ona göre Ağalı neymişsin, ne var ne yok? Sağ ol, ne işte, gəlirəm bana. Qadanam sən, tək niye gəlsən, nişanlı olasın, nişanlı götür gəlsən. Qadanam sən, nişanlı nədir, mən nişanı qaytardım sən, bilmirsən. Niyə? Gördüm gələcəyimiz qaranlıqdır, ona görə nişanı qaytardım. Başa düşmədim ya Ağalı, sən gələcəyinin qaranlıq olmağını hardan bildin, yuxudamı gördün, paramı baxdırdın. Yox, nə fal, nə yuxu. Bəs hardan bildin? Nişanlıcı da getmişdi. Ve kaynanamı gördüm, ben ondan bildim ki gələcəyimiz yeri qaranlıqdır. Gözlerimin karası sen, kaynana, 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 kaynana. Kadın özümüzü bile sanırım seni ya. Niye ne olur? Hem Moskova'da bir tane gönderdi ve geç çabuk boyda. O da basit kaynanamı giyip şakkal etti. Ne danıştın ha? Sen öldürün ha, buna diye. Ha məzələmə, doğrudan deyirsən ha. Hə sən öldürən baxlar var idi sənə, tikə tikə elədi, qırıq-qırıq, sümüyünə kimi baxdı idi. Ayın altı qadan alım, hə qurbanın olum, hə iki bir gün imabir, əyəqin altında ölüm, iki bir gün imabir. Niyə, əyətin neyini sən sən? Hə qaynanın məxdəyi yıxdı, o iki bircə günlük ver, verim onu da parçalasın bana. Bir dəqiqə gözlər, məndə siyahım var, ona bir dənə baxırım. Nə siyahı nə bu? Rəşad, Vüsal, Emur, İntiqam, Ələs, Fətəli. Nə siyahı deyə bu? Əgərəm, bunlar da qaynalarını yedirmək istəyirlər. Hansın adlarını siyahı almışam. Sənin növbəm bir aydan sonra çatacaqdır. Ona mən müraciət eləyərsən. Yaxşı mı qədər? Gözlərimin qarası sən, qaynana, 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 qaynana. Oğlum, ben yine borç yerlerinden kaçsam. He, yok, borç yerleri ümidini kessin benden. Ha, onda onlar senden kaçır. Hadi ben zaman madem ha. Kömeyden bak, kaynanamdan kaçıram. Niye arvadan ağaçsan ki? Ay kaka, kaynanama hediye almıştım. He, başa düştüm, arva senden bile incelik gözlemeyip, şoka düşür sen teyliydin. Hadi ben zaman madem ha, bas sana. Ha, bir de görüm niye teyliydi seni? He, kaynanam o günüydü, 5 tane bilerci aldım. Ha, hansı ağırsız insan, hediye alsan diye insan insanı teyliyer. Teylemeli yok, aslında o sevinmeliydi. Ha, onda sevindi, sonra başa düştü lan ha. Ne başa düştü? Hediye verdiğim bilerciyle onun olduğunu başa düşmüştü, uğramıştım lan ama. Yenə nə deyirlər ki, oğradın qaytarsan da, nə? Hə, qoqo, arvadın 7 dənə biləziyi vardı, ona görə mən deyirsən, ha? Nə gedə? Nədə? Harada geçsin, hə? Ad günlə gedirəm, ad günlə. Hə, yaxşı eləsən, kimin ad günüdür? Gözümün işığı, ürəyim mənim, qaynanamın. Hə, laf yaxşı, nə alıbsan? Sırğalmışam, sırğa. Yaxşı, o sırğanı başa düşdüm, o topanca nədir? Ey, heç nə, bununla da qaynanamın qulağını deşəcəm. Gə qardaşım, gəl, gə, sən başlığa dönürüm. Ərin qaldırıyorum qardaşım, qadı qardaşım. Başımı yeyir qaynanam. Zəhir qumar. Hər işimə də barmaq edir qaynanam. Qaynanam. Ay qonşu. Qaynanam. Gəlib mənə. Amma qonşu nə olsan? Abi qaynanam mindirib hara aparsan belə? Qonşu, qubi yalıma gətirməyə gedirəm. Qaydanda da Bakıya dönəcəm. Həm qaynanam gətirəcəm. Həm doktorumuz yoxdur, Bəhram Bağırzadə. Arvad onçulu olur, deyil onu görmək istəyirəm deyir. Aparacağım onu görsün, ürək yerinə gəlsin, niyə yazıq arvadın. Ay, sağ halal olsun, sən belə bilməzdim. Mən səni qaynananı nə qədər çox istəyirsənmiş. Hə, nə çox istəmək, onu əzrali çox istəyirsən. Bezmişəm, yıxı dəyiq verməm sən. Ha, onu çox istəmirsən sən, bən özünlə niyə aparsan onu gəzdirməyə, nə Bəhramla görüşdürməyə? Hə, arvad, Bakını xoşdur, Bəhramı da sevir, ha. Elə oturub-durub deyir ki, ölməmişdən qabaq bir Bakını gəzərdim, bir Bəhramı görərdim. Mən də bunun son istəklərini yerinə yetirirəm ki, bəlkə yıxılıb ölərdim, ana zalım qutalarını bezmişəm. Gözlərimin qarası sən, qaynana, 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 qaynana. Ürəyinin parası sən.
Aya, ne olubsa, səsin də telefonda qəribə gəlir. Aya, nə sən soruşma mən deyim. Başıma işləyər, qardaş. Ne olub, nə məsələdir? Keto maşınlarımı işləmir. Qaynanda qabaqda otuzurdum. Dedim, biraz gəlsin mənə. O da bu şəhsənlə girdi ki, var. Aya, yox, şəhə, qardaş, nətər oldu bə? Nə bilim, ya, maşı püskünlədir. Əmələ gələşdir. Kişi, onu demirəm, həkim nə deyib, həkim? Həkim deyəndə siləş ayağına qaldım, mənə qoyuyor, nədir? Mən maşın demirəm, arvad deyirəm, qaynanın nətər olur? Sən qədərəm, mən maşın haydəm. Mən nə bilim, o qarma qarşıda qaynanım hara getdi. Kim yanıra qalaq və? Qaynana çox sevinər. Ölülüdü, dirilülüdü, ölülülüdü. Ay kardeş, bir ek olar mı sen? Namaz mıydı kardeş? Ay kaynana oğlum, ay kardeş. Ay kardeş, başın sağ olsun, ne kömü eyle bilirim sana? Ay kardeş, kaynanama geçek kabir düzeltir mesele. Gözel olsun. Geçen meraceler kardeş. Sana kadan alın, 500 mahtan başlayır, ne kıymete deysem var. Ay kardeş, 500 maht çoktur. İkinci el olsun, uzvar olsun. Canım yazı, ben yazı. Kardeş, birini söküp getirmişik, prosesi üstündə yazı var. Ay olsun, el olsun, olsa rəhmətli yarıma da oxuma yazma bilmirdi. Gel. Ay, salam, buyurun, eşitəm sizi. Həkim yadınızdadır, 500 mümkün vaxt yanınıza gəlmişdim. Bəli, yadımdadır. Həkim, bu resepti siz yazmışsınız, vallahi. Bəli, mən yazmışdım, nə olur ki? Həkim, üç dənlərimə yazmışsınız, deyirsiniz, bir saat ara verə-verəyiz. Tez onun birbirinə qatı bitsəz, ölərsiniz. Bəli, bəli, bu çox apasın dərmanı, sən bunu ara verməlisən bir saat, yoxsa ölərsən. Sənin nə haqqın var mənim hislərimlə oynamaq? Nə olur ki? Üçünü qatı bitsən də adam ölürsə, qaynanan niyə yaşayır? Ağa, eşitim, X6 alıbsan, xeyri olsun. Yox, qaqa, özüm almamışam, alıq var. Kim alıb, qaqa, qaynanamın məndən barıdan 3 dənə kürəkəni var. Qaynanamın böyük kürəkəni, evdən çıxanda, görürsün, çayda kimsə səs gəlir, qaynanam batır. Heç nə, girib xilas edib deyə qaynanamı. Hopşim, səhər evdə görəndə görüb ki, bir dənə 07 qapım ağzında dayanır. Üstündə də kağız yazı qoyub ki, çox sağ ol, kürəkəm, sən mənə çox istəyəm. İkinci kürəkəni də elə yoxlayıb, silahdan yaxşı keçib, ona da maşın hədiyə eləyib. Bəs sən? Heç nə qaqa, mən evdən çölə çıxanda gördüm gölün içində qaynanam çırpına-çırpına deyə kömək eləyin, kömək eləyin. Nə oldu, xilas elədin? Yox, qaqa, mən üzməyə bilmirəm, elə çırpına-çırpına da öldü. Bəs sən xilas eləmədinsə, o maşını sağ kim verdin? Səhər durdum ki, qapının ağzında bir dənə X6, üstündə də dənə kağız. Gördüm, üstə yazılıb ki, çox sağ ol, kürəkən, sən mənim çox istəyirsən. İmza qaynata.